Je pense que ça serait la bonne adresse. Prochain voyage. Notre frère ça. Qu'est-ce qu'il y a, Charles? Qu'est-ce qu'il y a, non? Voilà. Povera. Ah, povera, qu'est-ce qu'il y a. Biri desen kırmızı eve gelir. Ohohoho, ne kadar adam var ha burada. Sonra kırmızı eve bir defa gelir. Haa. Döndü. Yok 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 dönmedi, dama düşür. Sana dama düşür deyorsun, düz yağma. Aa düştü aşağıdaki dama. Ala ben yere düştüm. Deyi görürüm buradadır. Flaşanla çıxır. Tapdım bir dana mini, düşürüm arkasız evde. Bak gör yenir o. Ala güllen, gülleni o götürdü. Geldim, haradadır? Gördüm. Çıxdı yuxarı. Bax ona düşsün aşağı vuracaq. Anı. Bir de içərdə. Gəl güllələri yaxır. İçərdə? Hə. İçərdə düşdü. Hə. İçərdəyim mən. Ehtiyatlı ol. Yoxdur burada. Ona gülən götürdün yoxsa? Yok şey götür. Ben silahı götür bu güllen. Sen karda da bu millet. Ben burada bir nefer gördüm ama. Sen ikincini de gördün. Gelsen bura. Kas kaydan yeni yatırım. Skopum var. Nesli ama bu şey. Mini. Dede biri buraya gelir. Biri buraya gelir. Şey, elektrik şeyler. Geldim. Gel gördüm. Arkadan kaç, arkadan kaç. Diyen görmüşüm, diyen. Kaçır. Vururam. 2, 3. Öldü, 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 öldü. Başka? Bura. Duruma bir kı vardı adar. Çizgene kaldı ya. İkinci seviye kaskı vardı. Çok adam. Ya sağdan gir ya da soldan, ortadan şeyle mi? Sağdan girek gel. Gördüm. Şeyin damından. Ahıra girdi. Aa. İçeri girdi. Yok hep. Şeyin damındaydı 150'de. Alttaki damda. Girdim yakın içeri düşündü. Biz de düştü oradan içeri düşmüyor mu? Olur. Pencerede içeri girdi. Hansı pencere? Değil burada adaş. Boş boş danışma da. Yukarıdadır. Yukarıdadır. Haa. Uzanı. Deyi görürüm. Çıx çıx. Ben vururam sen çıx gir yaxşı adaş. Ben vururam indi ona. Vur. Davay. Sen sol... Oradaki nəxər idi? Haa. Haa, ala. Sen taktik kabur diye. İki tane güllen vardı, her bir tane güllen. Diyorsun, ben de, ben vuruldu ha, neyse mallar. M16'yı ne demek istiyordum, böyle bir şey yok.
Yox, həmən içəri burada adam görsə, görədim də. İçəri baxılar, yəmalılar. Şəhər adam qalmadı. Baxıblar bunun içinə. Heç nə yoxdur. Bir də ambarlar... Bir də ambarlar tərəfə. Gidək. Allah, üçün səhv buranı. Səs var, ey. İkini attım, adar. Gidək. Şşşt. Bu səs var, ey. Var buranı, ey. İki səhv attım. Var, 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 var. Gəl. Burada bir nəfər ölüb. M4-cü varmış, götürdüm. Sənin canın niyə az ki? Mənim şey, bilmiyorum, kimsə vururdu mənə. Şey vurdu da, o şey, elektrikin içində var idi. O vurdu mənə. Neyini? Biz birinciliyi təzə xəritdə aldıq da. Yox, yox, köhnə xəritdə. Birinci köhnə xəritdə. Gedək, bayaq yerə gedək. Gəl, dostum. Yaxın dostum, səhv. Sağ olan isəm, bilmədim. Bu yola çümrək. Hə, dəşəyə gedək. Deyə, bak yəmək. Girib paylaşa... Bunu paylaşsan girib baxacam yan. Necə odur insanlar? Baxdım. Birinci odur. Adaş. Hə, yox, yox, bunu deyirəm indi, ha, bunu. Ona da baxacam elə. Əslində o tələsdi ya, səhədiyim. Biz yəni konkret üstünə qaçırdıq onu. Tərəsli deyəndə sən düz qaçırdın, mən maşın arxasındaydım, mən də sağdan qaçdım bizə. Ya, burası gözləyərdir gələk də. Sürü yol üstüne sabah artık arası. Bakalım da bakalım. Mətə var burada. Bu hey uzatılmışım var. Hala da hızlı var. Sizsən. Ya. Heç bir lazım değil. Sniper'e dayak var. Yox, miniydi bende hələk. Miniyle deyim, 400'de kalır. Siz göz ya, gazın. Ama məzələrsən gələ, hiç sevimiz yoxdur. Qaz gəlb, balacalaşır da la. Aa, hələ çox var ya da şey. Biz balacalaşırsa belə çöldəki harasa gəlib biz baxa bilərik. Gəl. Yəni çöldə olsun da obyekt, gəlib baxa bilərik. Gələk. Qırmızıya gələk, bandaj mı yoxdur? Ay, bax. Sarı.
Dedim aslında bu arkadaşı kutka vardı bir tane. Her iyileri kaşa tut koyma abi. Kaç yerde? Bak bakalım. Buralar ya. Burası sağdan vurur diyor. Mesela aşağıda çevreden vurur. Yok, iki kısım var be. Bakalım, bakalım. Sıktım oldu. Şart başla. Bas. Baştan sonra girirler ya. Yani oradan baştan aşıpsa buradan bir başa girerler. Uzak ya da şey, sen zaten. Adaş dedim akı buraya gelirler de onlar. Baştan aşıpsa buraya gelirler. En son burada bakalım. Benim ecdat var. Demon 6 var burada. Scope nerede lazım? İkinci seviye sunka. Çölde ya. Bende şey var, hızlı extended var, ayır. İki tane bandaj bas. Still. Burada satam. Asun şey branş et. Askım 2 daha, görsen derim. 3. Yok, askım 1'di. Gel, 2 var. Başını götür gel aslında ya. Başını kaydedin sonra. Çatıra bir şey. Lanı kask. Olduğun yerde. Damın, damında. Burada var. Ben açsam var. Ben açsam. Oo, kabahtı.
Ne çıkıyor aşağıdaki yerden işte. Ben girdim bura bak abi. Ben girdim bura bak abi. Gel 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 Adar. İçeri girelim. Ne yaxşı rəs çıxdı ha, mənə babat. Yola yaxınlaşa. Səndə nə silah vardı? Nə silah vardı? Altı ilə vektor. Motosiklet var aşağıda. Qapılar ama açıldı. Vektoru hızlı uzatmış var ya, gel götürəm. Kalaşı götürərdim də vektora bəzən. Bağlı da ya. Ama içi boştu. Ben evime ile bakalım. Sen ekstende hızlı burada vereyim. El çeymenden. Ben de bir etikalım var artık. Sende ne silahdı? Mini ilan M4. Bir şey altın var da bol. Pis değil. Çağdaş. Attım şeyleri. Gittik. Yaxına verdi. Ola şu şeydi ya daş. Abiyet kalmadı. Yıl tutamağa. Oo. Gidelim. Bekle. Maşasız gidelim. Hadi gel gel. Skopum var da. Yok gel. Maske ses edici ya daş. Gel. Bildim ne gel. İçeri girdi ya. Hadi ha. Dene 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 dur dur. Atacağım ben. Atla la. Bahara sessin bak burada. Gel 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 gel. Posta oran sıkacağım arkadaş o beye. Sağda az şu sessin. Oran özde çölde diye ha. Niye oran atı çölde? Malt da akşam atlar katlık bir. Başım var sesi var. Sıkıcı vurardı be. Yaparsın. Yo yo yo, çatdım yerdən mən. Cəfəsi güdə heç olmasa, maşın gedirsə belə. Də çatdıq ucu, gəl təpənin arxasına. Gəl başa götürənləri öldürdük. Ay, o stadaş, çox da bir şansımız yox. Skopsuz çətin olacaq, hər yer açıq. Hə, görmürəm. Aha, aha, çatdım ki. Adam yoxdur. Ak, mıkı var. Mıkını götürürüm. 7.62'den yoksa 5.56. 7.62'den. Götürdüm. Bir de şey var. Ha, 15x'den 8x çıxdı. 8x veririm sana. Minini attım. Sen götür. Yok, istemem. Bu mıkıya ne gelir? Bir daha aralık açarlar. İkimize de değmesin. Mıkıya bak da. Sniper gelir diyesin. Sniper, scope gelir. Ay şey, hiç sevmiyor. Hiç sevmiyor. Ben dinleyeyim 8'lik server 15'lik sen oynuyorum. Oynuyorum ne zaman 15'lik. Adam evden adam çıktı kabaktaki evden. Ehtiyatlı ol. Soldaki evden adam tullandı aşağı. Haradasan? Buradayım. He. Gel sola sola gel. Sola gel. Sol taraf gitti. Bilmem tullandı aşağı sonra görmedim arayı. D'yi gördüm. Haradadır? Tak o... D D D! Haydi güllerim değmedi. Bir de var ha. Bir de evin o tarafındadır. Bu düştü. Tak. D'de gördüm. Evin o tarafında. Telesme. Telesme telesme çok gettin. Sağa geçir.
A, super, super. Skok tamten. Vallahi ne kadar kit götürdüm ben. Cüsel kask var, götür. Varımdı, varımdı. Duraktan çıkmıştı. Algı var. Götür. Hala. Sonra. Mənə 8x var bu bir dənə, götür. Şöyə mən sizə götürürəm, şöyə. MK-ya görünəsən varsa götür. MK-ya. Tez elə çöldəyik, tez qutar. Qutardın. Öncə qaçıram səhəri. Nə var? Burada bir dənə qaya var. Çünki sən kaskı götürmədin? Varımdı, gəl, drop-dan çıxmışdı. Gel buraya Elaz gel. Bir an maşın görürüm. Çok içeride. Ya 15'lik kız takım gelmedi şimdi. Aa zor da adaş. O kadar desen diyen şey demir. 8x. İçeride doğru ha. Bir an maşın var. Diğerinde maşın aşır. 65'te maşın aşır. Ben görmüyorum be. Skop attı bana. Yok da 8x'i götürmedin oradan. Bir götürdü onunla. Ne sen kitin var ki? Bende 5 tane de. Bende 6 tane de. Ha gördüm. Aa ay. Niye götürmedin? Ne 8x'in sonunda? 4x'in var. Neyle var? 4x'in. Bir tane de matas gelip var. Kaçır lan. Bir sağa. Kim kaçır? Allah'ım başına kaçır lan. Gördüm. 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 Bir tane deydi. Hadi güllene. Bir xan gülləsi çox gec gedir. Ha bir də deyil, bir də deyil. Ama da öl də qayda. Sabahdakı dağda vurmasın, öyle başa gəlir. Sıxı tarı getdi. Tarı getdi, görmürəm ben. Hə. Mən gördüm, qalxı tıxarı. Gedək. Ha, içəri, içəri. Gedək. Ha, bir matasket lazım, yadaş bizə. Yadaş, biz huy ora gedər, yadaş. Getdim, getdim, ataş qaçın götürsün, mən qaçım, yavaş-yavaş qaçım onları. Nəsə, onları orada zat vermişsin. Qaz, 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 qaz. Yük. Tez, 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 tez. Kit basarsın. Salt. Hələ ki çox vurmuş. Ana çatdım, ataş qaçın, əla. Əslində aşağıda gedə bilər, yadaş. Gəlim, gəlim. Mən yaxşı yerdə deyən, mən ataş qaçın səni götürəndə şey eləməyəsin. Onda... Vurmasınlar. Gəl bura, burdan şey gedərik. Hadi aşma, aşma, aşma. Açdı. Ölmədim, ölmədim, ölmədim. Gəl, gəl, gəl. Tez ol, 9 saniyə. Baxdım, gətir, deyirsən. Gəl. Gəl, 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 gəl. Bas. Sən bax, sən. Sağ ol, ben gedirəm. Yox, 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 gir içəri, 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 gir. Promo içəri, saniyə. Sivəm yox, yox. Ben ne zibildim ben ya? Aşağıdan bir şey. Sağda ev var zibil. Neyse bu araya vereceğim. Gel gel. Yakışırdı buraya gel. Solda adamlar olabilir, solda esas. Evi gözle, evi gözle, evi gözle. Kit var burada. Bakmıyım ben. Geldim. Əla, əla, əla. Haradayıq? Enerjim içim. Burada bizi öldürmüşlər ya burada. Cem var, 556 var adaş. 556. 384 tane daha gələ. 40 tane attım. Getdi, getdi aşağı. Aşağı. Uzaq deyə seyf. Gəl, düşün. Düşün, düşün. Adaş, 7 nəfər qalıb. Bu solda maşınla qalxanlar solumuzda bu dəqiqə. Onlar öldürdülər. Nə bilsən? Qarşıladır buna. Sağdan evdə. Qarşıladır biz. Ay bilə. Gən görmə ya. Aşağıda anqar var. Bir dənə daha sağa zor olar. Bilərdik, haradadır.
Zibilyədən çıxırıq, gedirik. Ambarın aşağısında şey var, adaş. Dibində deyəmə olar. Daşlıqda. Onları sol tərəfdə yuxardan da gələcəklər. Gəl səri girək dənə. Gəl. İki tane hareket sağ mənə, bir dəyə deyir. Gəl bura baxaq bir dənə tez. 4 saniyə var, sonra içərdə. İçərdə yox, ey. 8 zəng itim var ya. Mən evə girirəm. Adaş, bir dənə hareket tapdım. Bak, kompensat tapdım. Söz, mən adaşa girək sən canı. Gəl. Mən də 3 dənə hərəkət sayacaq, verəcəm. Ora gəl, aha. Aha, gəl, solda atırlar, gəl. Aha, solda daşıma, gəl. Gəl buraya, ala yerdir, gəl. Maşın, qabaqda qaya ilə maşın var. İçəridə deyil o. Adı şara gəlsin, adaş. Açıq deyə ora. İçəri gələ. Dən deyəndən olar. İçəri gir, adaş. Girəm də imkan ver. Gəl, bura gəl. Adaş, bura gəl. Aa, adam var. Düz yanında. Düz yanındadır. Gəlirsən? Haradadır? Evdən çıxdı. Bilmem, evdən çıxdı. Bura güllə dəydi ha. Biləm. Desən bunun içindədir. Yox, bunun içində yoxdur. Hayda. Haradadır bu? Aa, burada biri var, Diyan. Gel bir tane bunu öldürək de sən canı. De, qabamda da daş. Adaş qabamdadır. Harada? Biri getdi. Oy, ya, arxamda gəldi. İmkan vermişsən axı, qulaq asla. Biri getdi. Kərim yalla. Biri getdi, bir de yəqin evdədir. Gör, içəridə elə bir yer var ki, özümüzü qoruya bilək sonra. Yoxsa seyfə yaxındır, onlar yuxardakilər bizə gələcək. Mən içəri girmək istəyirəm tez bazar. Hada, deyə burada yaxın, yaxşı yerlər var. Gə, burada enerji var, gə götür. Götür sən götür. Deyəm, pəncərdədir, adaş, buracaq sən evdən. Biri ambardadır. İki nəfərdi 100%. Düşdü bu düşdü, 100%. İki nəfər qalıb, adaş. Biri ambardadır, deyə görəm. Ambardadır biri. Ambarın harası? Gələn vurum mən onu. Ambarın arasında. Sağ tərəfindəki girişdə. Tak. Gələn bunu öldürə bilsəydi. Səni qorxuram evdən vuracaq, ey. Mən səni qoruyamayacam burdan. Gəl yanmadaş. Gəl mən ona baxıram. Bura gəl, bura əla yerdir. Gəl, baxır o. İki dən vurdum. Öldü. Gəl, bura gəl. O öldü, ambardakı. Yox, evdəkini öldürdüm, biri ambardadır. Aa, denən də bə. Ambardakı iki dən vurdum mən. Əla. Ora verib, aa. Biləm, gedərək. Gözə, mən canını doldurum. Nəyə, siz atacaq, nə bə? Yox, atma, yeri deyil. Ambarın üstündə atam. Ya, mən solluyuram. O qaçdı sağa. Bu, qabaqda şey var, seyf var. Gedərik onun arxası. Gəl, evdəki haradaydı ki? Şeyin yanına qaçdı, alaqiyyada qaçdı. Ay, daha qabaqdan budur mən. Zilin yanındadır, zil var ya orada. Hə, gördüm. Buraca mindi ona. Bir dənə çıxardı onu. Ay, daha vırırdım, ey. Yama gəl. Gəlim, sən bax ona, gəlim. Düşmə, qəti. Bilək ki, öldün, ay, daha daş. Sən dimaq, ölmə. İt balası bir dəfə vırırdı, necə vırırıyo? Özə başdan, yə? Mən gec gördüm onu, yə? Şeyə baxdım, o mənə baxırdı. Mən prisiyyəmə baxanda. Həvəstim mən. Projeti də yox idi, özə it palasının.
Karla. Allah, mənə bir dəfə vurmuyor.